Qarabağda yerləşdirilmiş Rusiyalı sürməlamlar son sutka ərzində görülən işlər barədə məlumat verib. Modern.az xəbər verir ki, sülhməramlı kontingentin mətbuat xidməti dekabrın 25-də Azərbaycan ordusuna aid 8 hərbi avtomobil karvanının Qırmızı Bazar, Şuşa yolu və Laçın dəhlizi ilə hərəkətin təmin etdiklərini açıqlayıb. Bundan başqa, Ermənistan ordusuna məxsus 2 hərbi kolon isə Laçın dəhlizi vasitəsilə Qarabağ ərazisinə buraxılıb. Sülhməramlılar 5 hektar ərazini partlamamış mərmidən təmizlədiklərini də açıqlayıb.